Demək, toy qutarıb, səhər-səhər İlham xanım mənə zəng eləyir. Ada, utanmır o qadın. Mərzdafqa. Deyirəm, kim? Deyirəm, kim İlham xanım? Rəvşanə. Utanma. Mənim qadrıqadır ya, mənim də qadrıqadır. Siz nə? Hə, çox yaxınıq İlham. Ayıb olsun. Utanmaz, utanmaz. 100 manat gətirib toya pul salıb. Öldüm daha güldürüm, ayıla bakalım, valla bilmirəm. Elə hamımız elə salmışdır da. İki dəfə günlə getmişəm, 500-500 hədiyə almışam acı, gəzindən gəlsin. Daha 10 il bundan, 2 il qabaq olub, 7-8 il, sən də 100 salmışdın.